Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Paşinyan yeni müharibənin mümkünlüyünü açıqlayıb. Oxu24.com Oxu Az istinadən xəbər verir ki, Fransa presiyə müsahibə verən Paşinyan bildirib ki, Ermənistan ve Azərbaycan arasında sülh sazişi imzalanana ve bu saziş parlamentler tarafından təsdiq olunana kadar müharibənin tekrarlanması ihtimali büyüktür. Ümumiyyətlə, yer kürəsinin saziş çərçivəsində həll olunmayan münaqişəli, vəziyyətli, istənilən yerində, istənilən vaxt müharibə ola bilər və bu nəzərə alınmalıdır, deyə Paşinyan əlavə edib. Yenidən kəskinləşmələr, yeni müharibələr həmişə mümkündür, lakin bu onun baş verəcəyi anlamına gəlmir. Amma bu həm də o demək deyil ki, müharibə olmayacaq, Paşinyan vurğulayıb.